Gəldim. Görün hara gəldim. Deməli uşaqlar, çox qəşəng bir göl tapmışam. Burada çadırınızla gəlib qala bilirsiniz. Biz də çadırımızı vurduq qoltuğumuza, gəldik. Bura bəs haradır? Bura Frankfurtda yerləşən Langen şəhərində yerləşir. Gölün adı isə Waldseedir. Giriş ödənişlidir. Əgər çadırınızla gəlib qalmaq düşünürsünüzsə, qabaqcadan rezerv etməlisiniz, internetdən bilet almalısınız. Buranın ərazisi çox böyükdür. Deməli uşaqlar, ərazi 3 yerə ayrılır. Bir qismi normal dincəlmək istəyən insanlar üçündür. Yəni səhər gəlib axşam getmək istəyənlər. Bir qismi gecə qalmaq üçün çadırlılar üçündür. Bir qismi isə nude dincəlmək istəyən insanlar üçündür. Nude tərəfdə demək olar ki, %90-ı ancaq yaşlılar idi. Ərazidə oyun yerləri mövcuddur. Voleybol oynamağa yerlər, masa tenisləri və s. Yemək içmək ala biləcəyiniz kafeləri də var. Ancaq evdən özünüzlə yemək içmək gətirə bilirsiniz. Heç kim heç nə yoxlamır. Ərazidə bir neçə yerdə tərtəmiz tualetlər də var. Açıq və qapalı duşları var. Üstünüzü dəyişdirə biləcəyiniz yerlər də mövcuddur. Hər addım başı zibil qutuları var. Bu yer axşam saat 20-30-a qədər açıqdır. Yeri gəlmişkən məkanın çox böyük bir parkinq hissəsi də var. Maşınlar üçün ayrı, velosipedlər üçün ayrı və şəhərdən düz ora həmən gölün qarşısına gələn avtobus da var. O qədər çox insan var idi ki, ancaq o qədər sakitçilik idi ki, hamı dincəlməyi çox yaxşı bacarırdı. Frankfurtda yaxın qalan insanlar rahatlıqla gəlib burada dincələ bilərlər. Giriş ödənişlidir. Böyüklər üçün 6 evro, uşaqlar üçün isə 3 evro olmalıdır, səhv eləmirəmsə. Ancaq gecə kamp edənlər üçün 2 nəfəri bir gecəsi 17 evro təşkil edirdi. Ərazidə yelləncəklər də var. Çox qəşəng dincələ bilirsiniz. Deməli uşaqlar, ərazidə çox da çəkilişə icazə vermədikləri üçün sizə ətraflı şəkildə çəkib göstərə bilmədim. Çünki insanlar buna çox önəm verir. Burada sizə nələrsə anlatırdım mən, ancaq ki fikir verdim ki sonradan videoda mikrofonum işləmirmiş, səsim heç yaxşı da çıxmadı. Ona görə üstündən yazmağı təzədən tərcih elədim. Ərazinin gözəlliyinə baxın, nə qədər gözəldir. İnsanlar heç bir şəkildə bir-birinə maneçilik törətmirlər. Hətta çox qəşəng də bir-birləri ilə tanış olub oyunlar oynayırdılar. Çox səmimi bir ortam var idi. Ərazidə çox böyük bir plaj sahəsi də var. Baxın, hər yer torpaq, hər yer qum, hər yer insan dolu, ancaq ki necə sakitçilik. Kaş buranın səsini sizə ötürə biləydim. Göl olmağına baxmayaraq mənim üçün su çox soyuq idi. Heç insan girəndən sonra da öyrəşə bilmir. Ancaq buna baxmayaraq 2-3 dəfə girdik. Təbii ki hava çox isti idi, başqa şansımız da yox idi. Suyun belə görünməyinə baxmayın, həqiqətən də çox təmiz idi. Burada isə yeni aldığımız aparatı test edirdik. Kamera məni tamamən sabitləyir və mən necə hərəkət edirəmsə, o da eyni cür hərəkət edir. Aldığım aparatların ətraflı videosu isə YouTube-da paylaşmışam. Bu səhifəmdəki linkdən daxil olaraq YouTube kanalıma da dəstək olsanız çox sevinərəm. Gecə heç də soyuq olmadı. Axşam özümüzü atışdırmalılar hazırlayıb səhərə yaxına qədər mahnı ilə ulduzları izlədik. Tam bir romantika. Ancaq Almaniyanın havasını qabaqcadan bilmək olmur. Yatdıq, səhər saat 6-da yağışın səsinə oyandıq. Bir də baxdım ki, leysandır, ayaqqabılarımız da qalıb çöldə, su basıb aləmi. Yaxşı ki, çadırımız su keçirtmirdi. Fikrimiz var idi ki, bir gün daha uzadaq, qalaq. Orada ancaq ki, həmən günü ancaq yağış göstərirdi. Biz də yığdıq əşyalarımızı, çıxdıq, getdik evimizə. Deməli, belə uşaqlar, bura qədər izlədinizsə dəstək olmağı unutmayın. Öpürəm sizi, görüşərik.